Stat. Bildiyiniz kimi, prezident Serj Sarkisyan Türkiyə-Ermənistan münasibətlərinin düzəlməsi üçün addımlar atıb, ancaq Ankara buna müsbət yanaşmayıb. Statın sonu. Edvard Nalbadyan vurğulayıb ki, ölkəsi Türkiyə ilə heç bir şərt qoyulmadan münasibətləri bərpa etməyin tərəfdarıdır. Xatırladaq ki, Türkiyənin sərhədləri bağlaması Ermənistanın iqtisadiyyatını daha pis vəziyyətə salır. İrəvan ilk növbədə bu məqsədlə münasibətləri normallaşdırmağa çalışır. Türkiyə tərəfi isə dəfələrlə bəyan edib ki, sərhədlər yalnız Ermənistan qoşunlarını Azərbaycan torpaqlarından çıxardıqdan sonra açıla bilər.